Mən adım Cavahir, Data Hukuk Mərkəzində Web Təsirləş kursunda 3 aydan bana oku teatrımdan. Özüm, Taşkent Dövlət Axbarat Texnologiya Universiteti Gənc Filialında 2-ci basıq tələbəsi mən. Dəsturi İnjinerin Fakültetində. Mən bu saatlə girib gəlişimin səbəb, üzüm Gənc Təqi Vain Lisiyyədə bitirəyəm mən. Şu vaxtda mən kələmdə yeməyin də ama mən bu saxa girib gələməndə oynamam mən, üzüm Urduda tapışacaq bu anma. Mən bu Data Hukuku Mərkəzində yeməsindən əldin üzüm Tatuda C++ programmini boyacə okuram mən. İ şunda algoritm ucu algoritmlarını mən ürgən gəlməl, lakin bir yerə gəlmə vaxtında aynən web yönalışını tələnişimi tələnəgəmən, nöçün nəsə mən şu yönalışı yaqqan bir yerə mən üzüm kursdaşım, lisili kursdaşımdan gəlmə vaxtında əgər şu balabilən gəlmə vaxtında birini şəraitini görür, birini atmosferasını görür, şöyür yaqqan çünki iyi bir damla okutuş sisteması, okutuş prinsipları, okutuş yönalışları həməsi kaq zamanı tələblərə cavab verir də. Mən üzüm gələcəkdə məqsədim üzüm bir üçün Google ilə Amazon oxşan bir üzüm kətdə bir kampaniya açış bu da qalansa. Üzüm qulada işləşəməz, eynən şunun rəqabətdaş bir kampaniya açır. Əgər ümidsizliyə düşsəm, ucuz nərsən çıxmasa, iş nə törməsəm, köpincə nələn görəmə, video rol, nə motivasiyon nərsə görəmə, nə bir Steve Jobs'ın şu videolarını, Steve Jobs'ın nələn görəmə, gəpləyən, mitingdə gəpləyən nərsələri, şu Data Hukuku Mərkəzində okusan, okuyorsan, bir de okuyorsan, lakin aynen üzüngdə bulmasa, eğer adam üzüngdə bulmasa, nə ekən, və qiyin ekən lan. Örgən ölmüydü, nə başqa nəsə köp çalğıydı, eğer üzüngdə bulmasa, məsələn, üzün içində intuisiya boşayak da, adam üzün intuisiya boşayak, mən şunu örgənişim gerek, şunu örgənişim gerek, başqa balla örgənişim tutuyor. Başqa balla mənlə artıq emez bu, ular prosesler, məsələn, kətdə adam, Steve Jobs'ların adli adam bu kan. Kətdə-kətdə kampaniyaya gələrəm, sən ula anasının qarnında onu öyrən çıxma, ularam başında şunu deyə asas edin başlayın. Şunun üçün həm mən adam üzündə öyrən kök, nə, vanmanın kurba zor, nə, gen qoşayıqdan.